Bunların adlarını da yazardım. Kendiniz de bu yakınlarda alacaksın, öyle değil mi? Sağ olasın. Allah'ın kömeği. Allah korusun. Ya şimdi ben senden bir yadigar vermek istiyorum sana. Hediye. Ki daha da yakşı burası. Sağ ol. Ve kurapat kenarını tez götürek. Sağ ol. İnşallah. Ulu Önder eliyle sana hediye verir. Sen vətənin oğlu bayrağına tənzdir. Kimsə görə bilmədiyin o gözləriylə görüb adi. Sən hər meydanında sözün deyən oğulsan. Yolun haqqın yolu olub, haqq ilə doğrulsan. Sən harda yox idin ki, hər yerdə birinci idin. Vətən torpaq sevdalısı, vətən üçün bir inci idin. Səni tarix yetişdirdi, bu xalqın sevinci idin adil. Bu haq döyüşündə sən canını qoymusan. Düşmənə min qan uddurdun, sanmıram ki, doymusan. Sən elə bir tarixsən ki, dərsi özün yazmısan. Səhvələri vərəqləsən, haqsızlığı pozmusan. Etdiyin əməllərinlə Azərbaycan olmusan. Adil, səni unutmarıq, damardakı qanımızsan. Hər gün şükürlər edirik, nə yaxşı ki, varımızsan.